Migren, bəli, o məşhur, o sirli, o gəldinmi getmək bilməyən, arzu olunmaz qonaq. Migren təkcə baş ağrısı deyil. O sənin əhvalını, iş gücünü, hətta dostlarla planlarına belə alt-üst edə bilən inadkar bir qonaqdır. Amma yaxşı bir xəbərim var. Bu narahat edici qonağı qapıdan qaytarmaq sənin ixtiyarındadır. Bütün detalları öyrənməyə və ona qarşı doğru düzgün silahlanmağa hazırsan, o zaman müasir dövrün tibbi metodlarından öncə migrenə qarşı görülən ilkin tədbirlər, onun tarix səhnəsinə ilk çıxışı, yəni ilkin tarixi mənbələr və ümumilikdə tarixçəsi barədə biraz danışaq. Migrenin tarixçəsi kifayət qədər qədimdir və sən demə, bu dəvətsiz qonaq təkcə bizim dövrümüzün problemi deyilmiş. Migren haqqında ilk qeydlər təxminən 4000 il əvvələ qədim Mesopotamiya dövrünə gedib çıxır. Mesopotamiyada xəstəliklər çox vaxt ilahi cəza, cinlərin hücumu və ya ruhların təsiri kimi qəbul edilirdi. Migren kimi ağır və təkrarlanan baş ağrıları da bu kateqoriyaya daxil idi. Həkimlər, şamanlar və kahinlər inanırdılar ki, xəstənin başında pis ruhlar və ya mənfi enerjilər toplanıb. Bu ruhları çıxarmaq üçün tətbiq olunan üsullardan biri də trepanasiya idi. Kahinlər və tədbirlər simptomları təhlil edirdilər. Xüsusilə bir tərəfli baş ağrısı, ürək bulanma və işığa həssaslıq kimi əlamətlər qeydə alınırdı. Prosedurdan əvvəl dualar oxunur, qurbanlar kəsilir və müdafiəvi sehirlər oxunurdu. Sonra isə trepanasiya, yəni kəllə sümüyündə iti daş alətlə və ya metal alətlə kiçik dəlik açılırdı. Müalicə sonrası isə açılan dəliyə xüsusi otlar, qətran və ya antiseptik təsirli maddələr sürtülür. Eyni zamanda xəstənin sağalması üçün tanrılara dua edilirdi. Bəzi hallarda trepanasiya həqiqətən də müəyyən gərginliyi azalda və təzyiqi endirə bilirdi. Lakin infeksiya riski çox yüksəkdir. Buna baxmayaraq arxeoloji tapıntılar göstərir ki, bəzi pasiyentlər trepanasiyadan sonra sağ çıxır və illərlə yaşayırdılar. Bu da Mesopotamiyalıların primitivdə olsa müəyyən tibbi biliklərə malik olduğunu göstərirdi. Bu üsul yalnız Mesopotamiyada yox, eyni zamanda Maya, İnka, Neolit dövrü Avropası kimi dünyanın bir çox qədim mədəniyyətlərində də tətbiq edilir. Məqsəd baş ağrısına, epilepsiya tutmalarına və ya pis ruhların bədəndən çıxarılmasına kömək etməkdir. Daha sonra Hippokrat eradan əvvəl 5-ci əsrdə migrenin bəzi simptomlarını təsvir edir. O qeyd edirdi ki, bəzi xəstələrdə baş ağrısından əvvəl görmə problemləri, işıq parıltıları və ürək bulanma kimi hallar baş verirmiş. Yəni bugün auralı migren dediyimiz vəziyyətin ilkin elmi qeydlərini yazanlardan biri o olub. Orta əsrlərdə isə migren yenə də mistik səbəblərlə əlaqələndirilirdi. Güya bu ağrılar günahların və ya mənfi enerjinin nəticəsi idi. Amma 17-18-ci əsrlərdən etibarən həkimlər migreni nevroloji problem kimi qəbul etməyə başlayır və o vaxtdan etibarən bu sirli baş ağrısının anatomiyası, səbəbləri və müalicə yolları araşdırılır. Bir sözlə, migren tarix səhnəsində yeni deyil. İnsanlar minilliklərdir ki, bu zəhlətökən baş bəlası ilə üz-üzədirlər. Sadəcə müasir dövrdə onu daha dərindən başa düşürük və bu səbəbdən daha effektiv üsullar tapırıq. Kiçik bir xatırlatma edim. Bu videonu sonadək izləsəniz, həm ağrılarınızı yüngülləşdirə, həm də gələcəkdə migren tutmalarının qarşısını ala biləcəksiniz. Və təbii ki, videonu bəyənməyi, dostlarınızla paylaşmağı unutmayın. Onların da bu faydalı məsləhətlərdən yararlanmasına vəsilə olun. Əvvəlcə gəlin başa düşək ki, migren nədir? Çünki adi baş ağrısı ilə migren arasında böyük fərq var. Bir anlıq təsəvvür edin ki, başınızın içində kiçik bir rock konserti gedir. Ritmlər ilə döyəcilir ki, elə bir qulağınızın dibində zərb aləti çalırlar. Bax, bu sıradan baş ağrısı deyil. Migren deyilən xeyli kaprizli bir vəziyyətdir. Adi baş ağrısından tamamilə fərqli olan migren əslində nevroloji pozğunluqdur. Yəni səbəb sadəcə yorğunluq və ya stres deyil, beyninizdəki sinir sisteminin həssaslıq səviyyəsinin biraz overreact etməsidir. Migren sadəcə başım ağrıyıb deyib keçirəcək bir hal deyil. Bu həm fiziki, həm də psixoloji olaraq insanı yoran, bəzən insanı qaranlıq otaqda bir fincan çayla baş-başa qoyan ciddi bir problemdir. Amma yaxşı xəbər odur ki, düzgün yanaşma və müalicə ilə migrenin öhdəsindən gəlmək mümkündür. Unutmayın, başınızın içindəki o konsertin səsini azaltmaq sizin əlinizdədir. Migrenin əsas xüsusiyyəti epizodik və ya xroniki formada təkrarlanan baş ağrılarıdır. Bu ağrılar adətən başın bir tərəfində lokalizasiya olunur, bəzən isə hətta iki tərəfli də ola bilir. Zərbəvari və ya nəfs kimi döyüntülü xarakter daşıyır. Orta və ya yüksək intensivlikdə olur, gündəlik fəaliyyəti çətinləşdirir. Fiziki aktivlik zamanı şiddətlənir. Əsasən ürək bulanma, qusma, işıq məsələsi həssaslıqla müşayiət olunur. Bəzi hallarda aura deyilən xüsusi simptomlar da müşahidə olunur. Məsələn, görmə pozğunluqları, qarışıqlıq hissi və ya danışıq çətinliyi kimi. Bəs aura nədir? Bəzi insanlarda migren başlamazdan əvvəl xüsusi xəbərdarlıqlar gəlir. Buna aura deyilir.
Aura zamanı gözlərinizin qarşısında parlaq nöqtələr, dalğalı xəttlər və ya bulanıq görüntülər yaranır. Sanki beyniniz qabaqcadan sizə xəbərdarlıq edir. Hazır ol, fırtına gəlir. Yəni miqren təkcə baş ağrısı deyil, bədənin verdiyi kompleks bir siqnaldır. Ona görə də bu problemin kökünü anlamaq və idarə etməyi öyrənmək çox vacibdir. Miqrenin dəqiq səbəbi tam bilinməsə də, alimlər hesab edir ki, bu xəstəlik beyindəki kimyəvi dəyişikliklər və genetik faktorlarla əlaqəlidir. Amma bəzi amillər var ki, onlar miqren tutmalarına səbəb ola bilər. Stress və gərginlik, yuxu rejiminin pozulması, az və ya həddindən artıq yatmaq, hormon dəyişiklikləri, xüsusilə qadınlarda menstruasiya dövründə, qidalanma, şokolad, pendir, kafein və spirtli içkilər miqreni tətikləyə bilər. Havanın dəyişməsi, atmosfer təzyiqi və temperatur dəyişiklikləri, parlaq işıqlar və yüksək səslər, kəskin qoxular və güclü ətirlər. Miqren irsidir. Əgər ailənizdə miqren xəstəsi varsa, sizin də miqren yaşama ehtimalınız artır. Mayo Klinikasında nevrologiya üzrə professor olan David Dodik və Albert Einstein Tibb Kollecində nevrologiya üzrə professor olan Richard Lipton miqrenin genetik faktorlarla bağlı olduğunu təsdiqləyib və bəzi insanlarda spesifik gen mutasiyaları miqren riskini yüksəldir. Miqren şəxsiyyət tipi ilə əlaqəli ola bilər. Harvard Tibb Məktəbinin araşdırmaları göstərir ki, miqren xəstələri adətən daha həssas, detalcı və mükəmməliyyətçi insanlardır. Beynin həddindən artıq aktiv olması və müəyyən stimullara daha çox reaksiya verməsi miqrenin yaranmasına təsir edə bilər. Əgər sizdə tez-tez miqren baş verirsə, mütləq buna səbəb olan faktorları tanıyıb onlardan uzaq durmağa çalışın. Miqrenin müxtəlif növləri var və bu müalicə yanaşmasında müəyyən edir. Aura ilə miqren. Yuxarıda qeyd etdiyimiz görmə problemləri və digər xəbərdar edici simptomlarla başlayır. Aurasız miqren birbaşa şiddətli baş ağrı ilə müşayiət olunur. Xroniki miqren ay ərzində 15 və daha çox baş ağrısı yaşayan insanlara aid edilir. Menstrual miqren menstrual dövrə yaxın yaranan miqren növüdür. Vestibulyar miqren baş gicəllənmə və tarazlıq problemləri ilə müşayiət olunan miqrendir. Bir çox insan sual verir ki, miqren tam müalicə olunurmu? Təəssüf ki, hazırda miqrenin tam müalicəsi yoxdur. Ancaq ağrıları azaltmaq, tutmaların tezliyini və şiddətini minimuma endirmək mümkündür. Bunun üçün həm dərman müalicəsi, həm də profilaktik tədbirlər çox önəmlidir. Miqren müalicəsində iki növ dərmanlardan istifadə olunur. Ağrını azaldan dərmanlar, miqren tutması başlayan kimi qəbul edilir. Parasetamol, ibuprofen, naproxen kimi ağrı kəsicilər, xüsusi miqren dərmanları, triptanlar. Profilaktik dərmanlar tutmaların sayını azaltmaq üçün gündəlik qəbul edilir. Beta-blokatorlar, antidepressantlar, antiepileptik dərmanlar, bəzən isə botoks inyeksiyası istifadə olunur. Əlbəttə, hər dərman fərdi olaraq həkim tərəfindən təyin olunmalıdır. Dərmanlardan əlavə bir çox təbii və ev üsulları miqren tutmalarını azaltmağa kömək edə bilər. Meditasiya və nəfəs texnikaları stressin idarə olunması üçün çox faydalıdır. Aromaterapiya, lavanda və nanə yağı rahatlaşdırıcı təsir göstərə bilər. Başa masaj, gicgah və alnı yüngül masaj qan dövranını yaxşılaşdırır. Soyuq kompres, başa soyuq kompres qoymaq ağrını azalda bilər. Əllərinizi buzlu suya salmaq. Miqren tutması zamanı əllərinizi buzlu suya qoyub barmaqlarınızı hərəkət etdirmək beyinə alternativ sensor siqnalları göndərir və ağrını azalda bilər. Bitki çayları, zəncəfil, çoban yastığı və nanə çayları sakitləşdirici təsir göstərir. Miqreni nəzarətdə saxlamaq üçün qidalanma və həyat tərzi də böyük rol oynayır. Kifayət qədər su için, nizamlı qidalanın. Ac qalmaq qan şəkərinin düşməsinə, susuzluq isə elektrolit balansını pozur deyə miqrenin yaranmasına səbəb ola bilər. Kafeini azaldın. Gündə 1 fincandan artıq qəhvə serotonin səviyyəsini dəyişdiyi üçün miqreni şiddətləndirə bilər. Çalışın eyni vaxtda yatıb durun. Yuxu rejiminizi sabit saxlamaq melatonin balansını qoruyur deyə miqrenin qarşısını alır. Mütəmadi idman edin. Həddindən artıq olmamaq şərti ilə yüngül fiziki fəaliyyət qan dövranını yaxşılaşdırır və miqrenlə mübarizədə kömək edir. Əgər miqren tutmalarınız ayda 3-4 dəfədən çox olursa, ağrılar çox şiddətlidir və dərmanlar təsir göstərmirsə, görmə və danışma problemləri yaranırsa, baş ağrısı qəfil və çox kəskin formada başlayırsa, mütləq nevroloqa müraciət edin. Vaxtında diaqnoz və düzgün müalicə həyat keyfiyyətinizi ciddi şəkildə yaxşılaşdıra bilər. Miqren hər nə qədər ağır və yorucu problem olsa da, doğru yanaşma, vaxtında qoyulan diaqnoz və müvafiq müalicə üsulları ilə onun öhdəsindən gəlmək mümkündür. Ən vacibi odur ki, öz bədəninizə qulaq asın. Sizi narahat edən, buna səbəb olan faktorları öyrənin və onlardan uzaq durmağa çalışın. Eyni zamanda sağlam həyat tərzi, balanslı qidalanma, kifayət qədər yuxu və stresin idarə olunması da miqrenin idarə edilməsində böyük rol oynayır. Əgər bu video sizin üçün faydalı oldusa, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın.
Bəs sizdə miqren olurmu? Bu ağrılarla mübarizədə ən çox hansı üsullardan istifadə edirsiniz? Fikirlərinizi və təcrübələrinizi bizimlə rəylərdə bölüşməyi unutmayın. Növbəti videolarda görüşənədək sağ olun, sağlıqla qalın.